Ermənistan işğalçılıq siyasətini davam etdirir. Hərbi qarşıdurmanı qızışdırmağa cəhd göstərir. Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin sədri Rövşən Rzayev Beynəlxalq Qızıl Xaç Komitəsinin Azərbaycandakı nümayəndəliyinin yeni təyin olunan rəhbəri Aryan Bayuere və nümayəndəliyin rəhbəri vəzifəsində fəaliyyəti başa çatan Yelena Aymonia Sessera ilə görüşündə Azərbaycan-Ermənistan Dağlıq Qarabağ münaqişəsi nəticəsində doğma yurdundan didərgin düşən 1 milyon 200 mindən çox soydaşımızın üzləşdiyi çətinliklər və məhrumiyyətlər haqqında da məlumat verib.